Hər vaxtınız xeyir əziz izləyicilər. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin və Real TV-nin birgə canlı yayımında xoş gördük hər birinizi. Bugünkü mövzumuz icbari tibbi sığorta ilə orqan transplantasiyası ilə bağlıdır və qonağımız Agentliyin özəl tibb müəssisələrinin ekspertiza şöbəsinin mütəxəssisi Esmira Həsənovadır. Xoş gəlmisiniz Esmira xanım. Qeyd etmək istəyirəm ki, verilişimiz Real Televiziyası ilə yanaşı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin və Real TV-nin Facebook səhifələrində də yayımlanır. Mövzu ilə bağlı suallarınız olarsa şərh bölməsində qeyd etməyi unutmayın. Esmira xanım, vaxt itirmədən suallara keçid etmək istəyirəm. Bildiyimiz kimi icbari tibbi sığortanın verdiyi xidmətlər zərfi var və bu həmin xidmətlər zərfində müxtəlif tibbi xidmətlər mövcuddur. Onlardan biri də orqan transplantasiyasıdır. Deyə bilərsinizmi, xidmətlər zərfi ilə hansı orqan transplantasiyası təminatı alınıb? İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfinə avqust ayından xidmətlərin sayı 3315 xidmətə çatdırılıb və bu xidmətlərin siyasında orqan transplantasiyası da yer alır. Bu böyrək, qaraciyər, sümüklü və ya hemopoetik kök hüceyrənin transplantasiyası aiddir. Bu xidmətlər insan orqan və toxumalarının donorluğu və transplantasiyası haqqında Azərbaycan Respublikasının qanunlu tələblərinə uyğun olaraq tibbi göstəriş əsasında diaqnozu təsdiqlənmiş sığorta olunanlara şamil olunur. Bəs transplantasiyası ehtiyac yaranan şəxslər ilk öncə hara yaxınlaşmalıdırlar, hara müraciət eləməlidirlər? Orqan transplantasiyası əməliyyatları Azərbaycan Respublikasının Nazirlər Kabinetinin qərarına əsasən donor orqanının götürülməsi, hazırlanması, saxlanması, daşınması, idxalı və ixracını həyata keçirən tibb müəssisələrinin siyasında yer alan 14 tibb müəssisəsində icra oluna bilər. Hal-hazırda ölkəmizdə icbari tibbi sığorta ilə Mərkəzi Gömrük Hospital, Mərkəzi Klinika, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibbi Baş İdarəsi, Milli Hematologiya və Transfuziyologiya Mərkəzi, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahlıq Klinikasında icra olunur. Bəs mərkəzləşmiş bir mərkəz var mı hal-hazırda? Bəli, Səhiyyə Nazirliyinin nəzdində yaradılmış orqan donor və transplantasiyası üzrə koordinasiya mərkəzi var və xəstələr ilkin olaraq orqan donorluğu və transplantasiyası üzrə koordinasiya mərkəzinə yaxınlaşaraq ümumi transplantasiya haqqında məlumat aldıqdan sonra müvafiq tibb müəssisəsinə yönləndirilir. Yəni vətəndaş həmin mərkəzə yaxınlaşmalıdır, düz başa düşürəm. Bəs klinikaya birbaşa müraciət edə bilərmi? Əgər vətəndaş birbaşa klinikaya müraciət edibdirsə, klinika tərəfindən xəstənin müvafiq sənədləri toplanır və yenə də koordinasiya üzrə mərkəzə yönləndirilir. Və yaxud xəstə özü də ilkin olaraq, əgər məlumatlıdırsa, koordinasiya mərkəzinə yaxınlaşır, sənədlərini təqdim etdikdən sonra klinikaya yönləndirilə bilər. Vətəndaşın həkim seçmə və xəstəxana seçimi etmə hüququ var mı? Bəli, vətəndaş özü əgər bildiyi bir həkim, bildiyi bir xəstəxana varsa, təbii ki, seçmə hüququ xəstənindir. Əgər elə bir məlumatı yoxdursa, o zaman koordinasiya mərkəzi tərəfindən məlumat verilir və hansı klinikalarda, tibb müəssisəsində bu əməliyyatların icra olunduğu barədə ətraflı məlumat verilir. Xəstənin öz seçimi ilə xəstə yönləndirilir. Bəs transplantasiya ehtiyacı olduğunu, yəni bu tibbi rəyi kim verir? Xəstəliyi olan şəxsin transplantasiya ehtiyacının olması barədə tibb müəssisəsində, transplantasiya icra olunan tibb müəssisəsi tərəfindən transplantasiya üzrə həkim komissiyası tərtib olunub. Həmin həkim komissiyası tərəfindən müayinələrdən keçdikdən sonra rəy verilir və protokol rəsimləşdirilir. Həmin protokol 3 nüsxədən ibarət olur. Bir nüsxəsi icbari tibbi sığortaya yönləndirilir, bir nüsxəsi koordinasiya mərkəzinə, bir nüsxəsi isə şəxsin özünə verilir.
Hər klinikanın öz komissiyası var mı? Bəli, hər klinikanın nəzdində transplantasiya üzrə həkim komissiyası var və bu həkim komissiyası cərrah, kardioloq, reanimatoloq, psixoloq, böyrək transplantasiyası icra olunacaqsa, nefroloq, qaraciyyə transplantasiyası icra olunacaqsa, hepatoloq tərəfindən müayinələrdən keçir və əgər lazım olarsa, digər ixtisaslaşmış həkimlərin müayinəsindən keçir. Yəni, həmin komissiya transplantasiya mərkəzinin nəzdində deyil, yəni orada yoxdur. Xəstəxanaya yaxınlaşmalılar bunun üçün. Bir daha vurğulayaq, hansı həkim heyətlər bəs var orada, yəni hansı ixtisaslı həkimlər var? Qeyd elədiyim kimi, ümumi cərrah, nefroloq, kardioloq, reanimatoloq, anesteziyoloq, psixoloq və ya digər ixtisaslaşmış həkimlər ola bilər. Hər birinin tibbi rəyi olmalıdır. Bəli, hər bir həkimin tibbi rəyi əsasında protokol rəsmiləşdirilir. Bu vahid bir formada olur həmin protokol. O protokol yönləndirilir koordinasiya mərkəzinə və xəstənin məlumatları resipientin vahid bazasına daxil olunur. Resipient dediniz, aydındır, yəni tibbi göstəriş olmalıdır. Bəs donor da necə? Donor üçün də hər halda hansısa bir göstərişlər olmalıdır? Donor dediyimiz şəxs hal-hazırda ölkəmizdə yalnız canlı donordan orqan götürülməsi mümkündür. Canlı donor yaxın qohum olduğu halda qohumluğunu təsdiq edən sənədlər təqdim olunmalıdır. Əgər canlı donor yaxın qohum olmadığı halda, bu halda orqan donorluğu və transplantasiyası üzrə qanunun 29.2-ci maddəsinə əsasən müəyyən edilir. Yəni, müvafiq sənədlər toplanır və etika komissiyasına yönləndirilir. Etika komissiyasının rəyini aldıqdan sonra donor müayinəsinə başlanıla bilər. Yəni, düz başa düşürəmmi, qohumluq əlaqəsi olub-olmamasından asılı olmayaraq, yəni hər kəs donor ola bilər? Bəli, hər kəs donor ola bilər. Burada donorun razılığı olmalıdır. 18 yaşına çatmayan şəxslər sümük iliyi və ya hemopoetik kök hüceyrəsi istisna olmaqla donor olması qadağandır. 18 yaşına çatmayan şəxslərin sümük iliyi və hemopoetik kök hüceyrəsinin transplantasiyasına yalnız valideynlərin razılığı əsasında icazə verilir. Donor resipientdən mənəvi və ya maddi asılı olmayan bir şəxs olmalıdır. Həbsdə olmayan şəxslər, daha öncə donor olmayan şəxslər donor qismində orqan verə bilərlər. 18 yaşdan aşağı dediniz, mənə maraqlıdır, bəs yaş limiti onda yoxdur. Əməliyyat üçün yaş limiti xeyir yoxdur, yalnız həkim rəyi əsasında, həkim göstərişi əsasında. İcbari tibbi suğurta ilə 18 yaşdan aşağı olan şəxslərin də əməliyyatı olubmu? Belə bir statistika var mı bizdə? Bəli, belə bir olunub, əməliyyat icra olunub, 10 yaşında xəstəyə böyrək köçürülməsi əməliyyatı icra olunub. Bəs ümumiyyətlə, əməliyyata hər hansı bir limit tətbiq olunurmu sayında və s.? Təqvim ilə ərzində icbari sığorta fondunun vəsaiti hesabına sığorta təminatı ilə qaraciyyə transplantasiyasının say həddi 100, böyrək transplantasiyasının say həddi 150, sümük iliyi və ya hemopoetik kök hüceyrənin transplantasiyasının say həddi 20 olaraq müəyyən edilir. Bəs bu limitlər nəyə əsasən tənzimlənir? Bu transplantasiyanın limitinin mövcud kadr potensialının əməliyyat icra olunacaq tibb müəssisələrinin sayına əsasən və əməliyyatların tarifinin məbləğin yüksək olmasını nəzərə alaraq ilk başladığımız ildə əməliyyatları limit sayda tətbiq olunub. Yəqin ki, gələcəkdə statistik məlumatlara əsaslanaraq əməliyyatların say limitinin artırılmasına baxılacaq. Baxılacaq. Hal-hazırda bir daha qeyd eləyək, hər orqan üçün nə qədər limit qoyulubdur? Hal-hazırda böyrək transplantasiyası üçün 150, qaraciyyə transplantasiyası üçün 100,
sümüklü ve hemopoietik kök hücresinin transplantasyası için sahiyyatlı 20 olarak müayyen edilir. Bugüne kadar olunubdur əməliyyatlar. Elimizde statistika var mı? Ne kadar icbari tibbi sığortayla organ transplantasyası olunub? Avqust ayından bugüne kadar 56 hasta ile organ transplantasyası icra olunub, icbari tibbi sığortayla. Belə bir sualımız var. Organ transplantasiyası necə aparılır? Aslında maraqlı bir sualdır. Kiçik bir məlumat verməyinizi xahiş eləyəcəm. Əməliyyatdan öncə həm donor, həm resipient ətraflı müayinələrdən keçdikdən sonra resipientin əməliyyatın icra olunmasına hər hansı bir əks göstəriş həkim tərəfindən verilmirsə və yaxud donorun əməliyyatın icra olunması üçün hər hansı bir əks göstərişlər yoxdursa, müayinə zamanı gen və toxuma tiplənməsi uyğunluğu baş veribsə, bu zaman xəstələr əməliyyat üçün hazırlanır. Əməliyyat eyni gündə icra olunur canlı donorla. Eyni anda icra olunur. Bəli, eyni gündə iki komanda tərəfindən icra olunur. Həm donor, həm resipient əməliyyatı. Əməliyyat bitdikdən sonra xəstənin xəstəxanada yatış müddəti zamanı, istifadə olunan dərman və tibbi sərfiyyat, bütün müayinələr icbari tibbi sığorta tərəfindən ödənilir. Bu xəstələr əməliyyatdan sonra daimi həkim nəzarəti altında olmalıdır. Həm donor, həm resipient. Çünki donorun da hər an səhhətində bir problemlər yarana bilər. Bu baxımdan xəstələrin daimi həkim nəzarəti altında olması məsləhətdir. Və sümük iliyi transplantasiyası necə həyata keçirilir? Sümük iliyi transplantasiyası müvafiq qaydada yenə digər xəstələr kimi koordinasiya mərkəzindən yaxınlaşaraq sənədlərini təqdim etdikdən sonra Milli Hematologiya və Transfuziologiya Mərkəzindən yaxınlaşmalıdır. Həkim komissiyasının rəyi nəticəsində əməliyyat olunur. Sümük iliyi əməliyyatı icra olunan xəstələrin, onların yatış müddəti digər xəstələrdən fərqlidir. Yəni, bir aydan 3-4 aya kimi xəstələr xəstəxanada qala bilər. Bəs rehabilitasiya dövrü necə keçir həmin şəxslərdə? Bu fərdidirmi, yoxsa hər hansı bir... Bəli, rehabilitasiya dövrü hər bir xəstədə fərqli ola bilər. Xəstələrin yanaşı xəstəliklərini nəzərə alaraq, yəni bu hər bir xəstədə fərqli yanaşma, fərqli ola bilər. Gülşən Zərif yazır, transplantasiya əməliyyatlarının neçə faizini ödəyir sığorta? Təşəkkür edirik sualınız üçün. İcbari tibbi sığorta ilə əməliyyatlar tam olaraq təminat alınır. Həm donorun, həm resipientin bütün əməliyyat önü müayinələri, hər iki xəstənin əməliyyatı və xəstəxanada qaldığı müddətdə icra olunan müayinələr və dərman və tibbi sərfiyyat hamısı icbari tibbi sığorta tərəfindən qarşılanır. Əməliyyat zamanı istifadə olunan tibbi sərf necə onlarda qarşılanır? Bəli, təbii ki. Qidalanma xərcləri də eyni zamanda. Belə bir sualımız da var. Gələcəkdə donor bankının yaradılması planlaşdırılır mı? Donor bankın yaradılması, bunlar koordinasiya, orqan donorluğu koordinasiyası və transplantasiya üzrə mərkəzə aiddir. Donor bankı var, yəni bunun koordinasiyası və yönləndirməsi koordinasiya mərkəzi. Mərkəzin səlahiyyətindədir. Vətəndaşımızdan digər bir sual var. Hər iki orqanın eyni anda transplantasiyası mümkündürmü? Mənə həkim deyib ki, həm qaraciyər, həm də böyrək əməliyyatı lazımdır. Hər iki üçün növbəyə düşə bilərəm mi? Maraqlı sualdır. Təşəkkür edirik sualınız üçün. Bəli, xəstələr hər iki əməliyyat üçün növbəyə düşə bilərlər. Yalnız bunun qərarından müraciət etdiyi tibb müəssisəsi və müalicə həkimi təyin edə bilər. Tibbi göstərişə əsasən, əgər həkim potensialı buna imkan verirsə və yaxud xəstənin sağlamlığı hər iki əməliyyatın icra olunmasına imkan verirsə, hər iki əməliyyat eyni zamanda icra oluna bilər. Digər bir sualımız var. Transplantasiya əməliyyatı olmalıyam, vaxtilə müayinədən keçmişdim, hara yaxınlaşmalıyam? Hər halda biz qeyd elədik canlı yayımımızı, amma ola bilər ki, dinləməyibdir, izləməyibdir. Bir daha təkrarlayaq istəyirsinizsə, hara müraciət etməlidir vətəndaş?
vətəndaşlığa transplantasiya ehtiyacı olan vətəndaş transplantasiya üzrə koordinasiya mərkəzinə yaxınlaşaraq müvafiq sənədlərini təqdim etdikdən sonra xəstəxanaya yönləndirilir. Əməliyyat icra olunacaq, xəstəxanaya yönləndirilir. Aha, hansı klinikalardır bəs burada? Hal-hazırda Mərkəzi Gömrük Hospitalda, Mərkəzi Klinikada, Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Baş İdarəsi, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahlıq Klinikası, Milli Hematologiya və Transfuziologiya Mərkəzi, Bonadiya Klinikası və digər siyahıda olan klinikalara yaxınlaşa bilər. Belə bir sualımız var. Hansı tibbi xidmətlər zərfində təminata alınıbdır? Ümumi bir sualdır bu. Zəhmət olmasa cavablayardıq. Yəni, qeyd eləməyib hər hansı bir xidmət, yəni konkret hansı xidmət olduğunu bilmirik. Ona görə its.gov.az-a daxil olaraq axtarış bölgəsində xidmətin adını yazaraq, əgər həmin xidmətlər zərfində varsa, təbii ki, icbari tibbi sığorta çərçivəsində təminata alınır. Növbəti sualımız var. Atamın böyrəyi uyğundur, onunla donor ola bilər. Atamdan ala bilərəmmi böyrəyini? Yəni, bunun üçün nə etməliyəm? Zəhmət olmasa istərdiniz bir daha təkrarlayaq, yenədən keçək, həmin bu sualların cavablarını təkrarlayaq. Yenə də qeyd elədiyim kimi, canlı donor qismində yaxın qohumluq sənədlərini qohumluq münasibətini təsdiq edən sənədləri təqdim etdikdən sonra transplantasiya icra olunacaq tibb müəssisəsi tərəfindən yaradılmış həkim komissiyası tərəfindən müayinə olunduqdan sonra gen və toxuma tipləndirməsi müayinələrinin nəticəsinə əsasən həkim komissiyası tərəfindən qərar verilir. Əgər vətəndaşın atasının hər hansı bir ciddi yanaşı xəstəlikləri yoxdursa, səhhəti icazə verirsə, gen və toxuma tipləməsi uyğundursa, atasının razılığı əsasında donor ola bilər. Gülər Seymur qızı yazıb, 2023-cü ildə icbari tibbi sığorta çərçivəsində icra edilmiş orqan transplantasiyası əməliyyatlarının sayı nə qədərdir? Təşəkkür edirik sualınız üçün. Ümumi say olaraq 56 səhvələnirəmsə qeyd elədim. Burada böyrək transplantasiyası 34, qaraciyyə transplantasiyası 22, 21 daha doğrusu və sümü iliyi bir xəstədə icra olunub. İcra olunubdur. Belə bir sualınız var. Əməliyyat zamanı dərman təminatı var mı? Əməliyyat zamanı istifadə olunan, lazım olan hər bir dərman əməliyyat tarifinə daxildir. Daxildir. Son olaraq da istərdim limitlərin aradan qaldırılması barəsində danışaq. Çünki dedik ki, 100-150-20 limit var icbari tibbi sığortada orqan transplantasiyasına. Ümumiyyətlə, nəzərdə tutulub mu gələcəkdə limitlərin artırılmasında və ya aradan qaldırılmasında? Təqvim ili ərzində icra olunan əməliyyatların statistik məlumatlarına əsaslanaraq, gələcəkdə əməliyyatların sayının artırılması nəzərdə tutulub. Yəqin ki, bu məsələyə baxılacaq. Baxılacaq. Mən sizə gəldiyiniz üçün çox təşəkkür edirəm. Ətraflı məlumat verdiyiniz üçün düşünürəm ki, vətəndaşlarımız üçün də faydalı bir veriliş oldu. İzləyicilərimiz ilə isə sağ olaşıram. Sağ olun, sağlamlığınızın qeydinə qalın.